batırırsan belə elə. Yəni belə söz söhbət. Yox, vurmayıb mən amma. Qalmağa yəni, yerin zadın var. Uzaqda qalmağa yerim var. Biraz burada biraz yüngüllədim. Başım gizəlləndi. Halım Arası yoxdur. aparmaq lazımdır günlərə, yoxsa? Yox, elə qab yığıram buralarda. Qab yığıram buralarda. Prosta halım yox idi biraz. Sən buralarda qalırsan yəni. Yox, biraz uzaqda qalıram. Burası burada qab atıqları daha çox olur. Ona görə dedim burada biraz yığım, günlük al-verim olsun da. İki işdə işləyirəm. Dedim həm bunun boş vaxtım da boş getməsin də. Başa düşdüm. Ən azından çalış insanların kütlə olan yerində ol ki, belə insanlar gəlib sənə mane olmasın. Və Düz yaxud deyə da mane olmaz. Buradayıq. Nə olsa gördün, soruşdum özündən də ki, nəsə ziyan vurmayıb, nəsə eləyibsə aparaq tədbirini görsünlər. Yox, əgər eləməyibsə, Vurmayıb narahat məni. eləyib. Sadəcə elə belə deyir ki, mənim dükanımın yanında dayanma. Çox güman Şey. gəlməz. Buradasan da sən, hə? Hə, buradayam, biraz istədim uzanım, dincəlim Bir burada. otur istirahət elə bir 5 dəqiqə getmirsə də gəlirik. Yaxşı? Yaxşı. Çox sağ ol, var olasın. Меня в 6 утра.